Hər kəsə salam, Öznet kanalına xoş gəlmişsiniz. Ozon haqqında danışmaq istəyirəm. Bilmirəm, məlumatlısınız yoxsa yox, amma Ozon artıq deməli məhsullarını Azərbaycana da çatdıracaqdır. Yəni siz Azərbaycanda ola-ola Ozondan sifariş edə bilərsiniz. Əgər məlumatlı deyilsinizsə, Rusiyanın elektron mağazasıdır və cürbəcür məhsulları mövcuddur orada. Bundan öncə sifariş eləmək mümkün deyildi, amma artıq mümkündür. Yəni onu artıq Azərbaycanda sifariş eləmək olar. Bunun üçün daxil ola bilərsiniz Ozona. Gəlin birlikdə eləyək bunu. Məlumat gördüyünüz kimi məlumatda qeyd olunur ki, artıq bu mümkündür. Amma necə eləmək olarsa, gəlin birlikdə baxaq görək. Daxil oluruq Ozon.ru-ya və qeydiyyatdan keçirik. Bunun üçün daxil ol düyməsini seçirik və əgər siz qeydiyyatdan keçməmişsinizsə, bundan öncə qeydiyyatdan keç düyməsini seçmək lazımdır. Bax, bu düymədir, bunu seçirik və burada siz mobil nömrənizi yaza bilərsiniz və yaxud e-mail ilə daxil ola bilərsiniz. Mən mobil nömrəmi yazacam və elə daxil olacam. Daha sonra isə hər halda e-mail yazmaq lazımdır. Deməli, e-mail da qeyd edirik. Daha sonra isə telefon nömrənizə zəng gələcəkdir və zəngdə siz sonuncu 6 rəqəmi qeyd eləməlisiniz. Yəni, zəng gələn nömrədən, mənə indiyadan zəng gəlir, belə qeyd olunur. Deməli, 6 rəqəmi, son 6 rəqəmi yazmaq lazımdır. Və bu qədər artıq qeydiyyatımız tamamlandı. İndi siz bir sifariş elə bilərik. Mən artıq məhsulu sifariş elədim. Sifariş elədim dedi ki, seçdim. Seçəndən sonra isə keçid alırıq, deməli, ümumi məhsulları olan bölümə. Və burada, deməli, hansı ünvan sizə rahatdırsa, yəni onu qeyd eləmək lazımdır. Yəni, bu soruşur ki, hara çatdıraq və özünüz götürmək istəyirsiniz, yoxsa kuryer vasitəsilə çatdıraq. Nəzərə alın ki, kuryer vasitəsilə çatdırsalar, qiymət əlbəttə ki, daha baha olacaq. Əgər özünüz götürsəniz, daha ucuz olacaq və onu nəzərə alın ki, mütləq şəkildə onu smart kastından qeydiyyatdan keçirməlisiniz. Unutmayın, yəni eydi qayıtda digər məhsulları biz necə sifariş edirsə xaricdən, burada da eyni məsələdir. Daha sonra isə, deməli, siz yaza bilərsiniz hansı ünvanı çatdırmasını istəyirsiniz və burada, deməli, gördüyünüz kimi belə bir ünvanlar var, haradan ki, siz özünüz onu götürə bilərsiniz. Əslində, limak qeydi olunur çoxlarında və limak vasitəsilə işləyirlər. O, mənim fikrimcə, bunu yalan deyirəm, amma çox yerdə, əgər siz özünüz götürürsünüzsə, limak vasitəsilə götürə bilərsiniz. Ona görə də bunu nəzərə ala bilərsiniz. Məndə, misal üçün, yaxınlıqda limak var, ona görə də əgər mən sifariş edirəmsə, oradan götürəcəm. Və əgər siz özünüz götürürsünüzsə, aşağıda görürsünüz, qiymət yazılır ki, bəli, mən buradan özüm götürəcəm və bunun qiyməti olacaq 3 dolar 78 qəpik. 3 dolar 78 qəpi dedik ki, 78 cent. Və belə, yox, əgər siz onu özünüz götürmək istəmirsinizsə, istəyirsiniz ki, sizə çatdırsınlar, gəlin, baxaq o zaman qiymət nə olacaq. Kuryer vasitəsilə seçəndən sonra isə ünvanı yazmaq lazımdır. Atıram, misal üçün, ünvan olsun, bax, bura. Və deməli, burada qeyd olunur ki, ən azı 11 dollarlıq siz məhsul almalısınız ki, sifarişi tamamlayasınız, yəni ki, sifariş olsun deyə. Bu qədər. Əslində, çox qısaca, yəni qeydiyyatdan bu cür keçmək olar, mobil nömrə və e-mail ünvanından. Məhsulların çeşidləri kifayət qədər çoxdur, cürbəcür mövcuddur. Əslində, öncə daha çox kitablar satırdılar, səhv eləmirəmsə Ozon, amma daha sonra vaxt getdikcə, nəinki kitablar, bir neçə digər məhsullar və kifayət qədər çox məhsullar əlavə olunub və tam olaraq bir elektron ticaret mağazasına çevrilib. Ona görə də rahatlıqla, əgər siz nəsə sifariş eləmək istəyirsinizsə, bunu da yoxlaya bilərsiniz. Çünki mən hal-hazırda, misal üçün, Temu üzərindən sifariş edirəm, Trendyol üzərindən sifariş edirəm və hal-hazırda da Ozonda test edəcəm. Yadırsa, Wildberries-də gəlmək istəyirdi, amma gəlib çata bilmədi. Orada çətinliklər yaranmışdı və s. Amma Ozonda məhsullar artıq çatdırılır. Çünki sosial mediada qeyd olunur ki, artıq alanlar var. Wildberries-də də belə bir şeylər var idi, amma Wildberries-də daha sonra qaytarmalar oldu və axıra kimi yəni, sifarişlər getmədi. Bu qədər, deyirəm ki, məlumat sizin üçün faydalı oldu. Odur ki, kanalımıza abunə olmağını unutmayın və özünüzə yaxşı baxın. Növbəti videolarda görüşməyimi diləyirəm.